Son dövrlər insanların, xüsusən də gənclərin sağlam nəqliyyat növü hesab etdikləri velosipedə maraq artır. Amma Göygöl rayonunun Üçtəpə kəndində yaşayan 62 yaşlı İsmail Quliyevin bu nəqliyyat vasitəsinə marağı tamam fərqlidir. 50 ildən çoxdur ki, velosiped sürən müsahibimiz gündəlik işlərinin demək olar ki, əksəriyyətini bu nəqliyyat vasitəsilə görür. Bu velosipedə marağım elə uşaq vaxtıdır. Bəlkə düzəyə özüm vurmuşam, siqnalıdır, güzmüşüdür. Radiosudur, çikollarıdır, patroniklərdir, hamısını qanunu işləyir. Kəmşəyə gedirəm, Samığa gedirəm, Gəncə gedirəm, Göygöl rayona gedib gəlirəm, bak belə, mən çox köməkləri verir. Qırmızı işıqdə qanunu dayanıram, yaşlı işlə keçirəm, sağa dönəndə sağı yandırıram, patroniklə solu yandırıram, yəni qanunu, bir maşın kimi mən özümü çox yaxşı hiss edirəm, yaxşı idarə edirəm öz maşınımı.